Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bugünkü videomda mən istəyirəm, mənə gələn tez-tez bəzi suallar var, onlara cavablayım. Suallar kəsələ çox maraqlıları da olur. Məsələn, birincisi ondan ibarətdir ki, Orxan bəyəm, siz özünüz ingilis dilini neçə vaxt öyrənmişsiniz? Əslində, bu mənə çox gəli sualı cavab verməyə. O anlamda ki, o öyrənmə prosesinin haradan başladığını dəqiq özüm də bilmirəm. Çünki sizlər kimi mən də bir zamanlar universitetə hazırlaşarkən bu TGDK imtihanları vermişəm. İndi o vaxt bizim dilimizdə belə adlanırdı. Daha sonra keçmiş Qafqaz Universitetində 5 il ingiliscə təhsil almışam. O vaxt elə, nə bilim, TOEFL, IELTS, digər imtihanlarda iştirak eləmişəm. Bu hekayələri danışmışam. Amma ingilis dilini öyrənmək məsələsi belədir ki, yəni dost, həmişə mən öyrənmə, mənimsəmə barədə fərqlər danışanda bunu qeyd edirəm ki, bəli, o vaxtlar mən ingilis dilini öyrənirdim. İndi də öyrənirəm. Mənə lazım olan bəzi akademik yönlər var ki, öyrənirəm. Amma konkret olaraq siz danışmağı nəzərdə tutursunuzsa, yəni rahat şəkildə ingiliscə başa düşüb danışmağı nəzərdə tutursunuzsa, mən deyərdim ki, bu proseslər məndə hardasa 2014-cü ildən başladı. Ki, qeyd etmişəm dəfələrlə, İngiltərədə olarkən bu qədər sertifikatlarıma rəğmən mən ingiliscə danışa bilməyəndə mənim oradakı supervisorum mənə məsələni başa salanda ki, əslində sənin danışa bilməməli səbəb olur ki, sən kitab dili öyrənmişsən, amma sən real ingilis dili öyrənmişsən. Bax, orada başladı. Ona görə də deyə bilərəm ki, indi nəzərə alsaq ki, indi 7 il keçib, mən deyərdim. Amma şərt deyil ki, 7 il gözləyəsən. Təbii ki, mən elə cəmi 1 ilin tamamında artıq o dinləmənin effektini möhtəşəm səviyyədə görmüşdüm, yəni danışığımın, dinləməmin necə dəyişdiyini görmüşdüm. Yəni siz də əgər işləyərsinizsə şahidi olacaqsınız. İkinci sual budur ki, bu metod ki var, bunu başqa dillərə tətbiq edə bilər. Bilirsiniz ki, indi Azərbaycanda ingilis ilə paralel rus dili daha çox öyrənilir. Cavabım budur ki, təbii ki, yəni istənilən dilə tətbiq edə bilərsiniz. Çünki istənilən dildə zatən dil belə öyrənilməlidir, belə mənimsənilməlidir. Yəni, rus öz dilini bizim dediyimiz şəkildə ilk öncə öyrənib. O da kitaplardan qramatikanı öyrənməyib, balacalıqdan dinləyərək öyrənib. Ərəb də öyrənib, Çinli də öyrənib. Ona görə də bəli, bu metod hamı üçün keçərlidir. Yəni, daha doğrusu, bütün dilləri öyrənən insanlar üçün keçərlidir, dostlar. Üçüncü belə bir sual gəlir ki, daha çox valideynlərdən mənə gəlir ki, Orxan müəllim, mənim uşağımın indi 7 yaşı var, 8 yaşı var, 9-10, yəni fərqli yaşlarda olur. Hansı kursa qoyaq, məsləhət bildiyiniz müəllim falan. Dostlar, mən ümumiyyətlə 10 yaşına qədər, ən azından 10. Hətta mən deyərdim ki, əgər bizim dediyimiz metoddan işləsə, sizə heç indi gələcəkdə 1-2 il bu qramatika imtihanlarına çıxmaq şərti ilə. Ümumiyyətlə, bu ingilis dilini uşaqları öyrənmək üçün müəllimə ehtiyac yoxdur. Balaca yaşlarından bunu qoyun gözəl cizgi filmlərin qarşısına, görün necə öyrənirlər. Elə şəkildə öyrənəcərlər ki, vallahi, bəlkə 10 dənə də müəllim yığışsa, onları o şəkildə öyrədə bilməz. Çünki mənimsəmə ayrı şeydir yəni. Çünki kurslarda yenə deyirəm, gedəcəklər 3 dəfə qramatika işlərdir, söz əzbərlətdir. Görmüşük də biz bunu, indi də görürük. Bundan qırağa çıxılmır. Amma nə gözəl qoyun cizgi filmin qabağına, gündə bir neçə saat baxsın. Həm biz necədir, cizgi filmi başqa millətlər tərəfindən çəkilmir, İngilisin özü tərəfindən çəkilmir. Tələfisindən tutmuş, hecasından, intonasiyasından, həm baxır, maraqlıdır, yaşına uyğundur. Dərs nədir? Dərsdə gedir, oturur parta, darıxdırıcı, başa düşdü indi bir 16, 17, 18 yaşında bunu eləmək olur, universitet illərində bunu eləmək olur. O balaca uşaqdır, baxır, bezir axı, elə dil öyrənmir o. O sadəcə canını qutarmaq istəyir ki, saat qutarsan, çıxıb gedərdim yəni. Ehtiyac yoxdur. Dinləməni qoyun qarşısına uşağın, nə qədər erkən başlasanız, bir o qədər də faydalı olacaq sizə, dostlar. Və nəhayət 4-cü sual da verim ki, dostlar, soruşurlar ki, məndən artıq biz başa düşdük, siz ingilis dilini öyrənmə, mənimsəmə arasında fərqləri bizə izah elədiniz, biz başa düşdük ki, ilk öncə dinləməkdən başlamaq lazımdır, sonra akademikə, amma tutaq ki, mənim əlimdə 8 ay vaxt var, mən IELTS almalıyam, amma mən ingilisdən heç də bilmirəm, sizin dediyimiz metodundan paralel kurslara da geçsəm olarmı? Dostlar, nəzəri baxımdan hər şey mümkündür, niyə də olmasın ki? Əgər sən gündə deyək ki, 4-5 saat bu prosesə vaxt ayıra biləcəksənsə, məsələn, 2 saat dinləmə normal, mənim sən məslubinə işləyib, qalan vaxtlarda indi başa düşürükdən sənə test lazım. Sən bu səviyyələr tez-tez adlamalısan ki, gedib ayət sürəsən, 3-4 saat da ona sərf edib işləyə bilərsən və sonda da uğurlu nəticə çıxa bilər. Amma istənilən halda, yenə də təkrar edirəm dostlar, necə deyərlər, işimizi son dəqiqəyə saxlamayaq. Nə qədər vaxt var ikən, nə qədər ilkin kurslardasınızsa, çalışın 1 il, 2 il bunu mənimsəmə prosesinə sərf edin.
Görəcəksiniz ki, valla ondan sonra akademikə keçiddə o qədər rahat, o qədər məhsulları, o qədər necə deməyə, belə sadə və əziyyətsiz olacaq ki, siz özünüz də deyəcəksiniz ki, yəni mən nə yaxşı birinci bunu mənimsədim. Çünki mənimsəmənin üzərinə öyrənməyi, tikmək çox rahatdır. Amma birinci öyrənməkdən başladım. Akademik. 8 IELTS var, gəlir ingilisi dinləyir, başa düşə bilir. Mən başa düşə bilmirəm ki, bu ingilis bizim nəyimizə lazımdır o zaman. Ümid edirəm ki, faydalı oldu bu videoda. Uğurlar dostlar.